Herkese salam, kanalıma hoş gelmiş. Bugün sizinle evde hanımlar için bayram makyajı eləmək istəyirəm. Sorsanız ki, başka makyajlardan bunun fərqi nədədir? Heç bir fərqi yoxdur. Sadəcə olaraq evdə özünüz, özünüzə yaraşan, üst tipinizin quruluşuna görə özünüzə yaraşan. Ən əsası, öz əlinizlə, öz əməyinizlə üzünüzə çəkəcəyiniz bir makyaj. Ən gözəli də, ən insana yaraşanı da öz cizgilərinə uyğun özünün özünə makyaj çəkməkdir. Salonda çəkmək bu əsasən işgüzar xanımlar üçündür. Onda neynirlər? Kiprik qoyurlar, konturlar çəkirlər, üz cizgilərin vurğuluyurlar və ona görə də hamısı bir-birinə oxşuyur. Elə ən gözəli, ən sadəsi biz evdar xanımların özümüzün özümüzə çək. Sizə evdar xanımlıq olmaq elə-belə gəlməsin. Çünki bu, məncə, dünyada ən çətin işlərdən biridir. Soruşsanız, niyə? Çünki ən azından çalışan xanımlar çalışdıqları üçün əməklərinin qarşılığını maaşla alırlar. Amma bizlər heç bir qarşılığı olmadan belə deyərdim, 7-24 qarşılıqsız olaraq çalışırıq. Əksər insan bunu bacara bilməz, amma biz bunu bacarırıq. Bayram günlərində, özəl günlərdə bir balaca da olsaq özümüzü sevindirək. Elə şaxşaxlı bir şey çəkə bilmirəm, sözün düzü çəkə bilmirəm, çəkmək də istəmirəm. Sadəcə olaraq üzümə yaraşan, özümə yaraşan bir makyaj eləmək istəyirəm. Bunu da çəkməyimin səbəbi də siz də bayram günü özünüzü çox ev işinə verməyin. Çünki bu bayramdır. Bayramda insanlar şənlənməlidir, bəzənib düzənməlidir. Nəinki tezdən axşama kimi mətbəxdə yemək pişirməlidir. Əgər 3 cür yemək pişirəsinizsə, onu 2-yə indirin. Çünki ikisini də yesə insan doyur, üçünü də yesə insan doyur. Yeməyə verdiyiniz enerjini, vaxtı biraz özünüzə ayırın. Sizin üçün də dəyişiklik olar, makyaj mı deyim, saç düzümü mü deyim. Yəni, mənim saçım belə olmağına baxmayın, çünki görmüşəm, indi birazdan makyajımı çəkib qutarımdan sonra saçımda. Bəzəyinizə, düzəyinizinə fikir verin. Özünüzə yaraşan, ürəyiniz istəyən sadə bir manikür eləyə bilərsiniz, sadə bir makyaj, saç düzümü ilə. Yenə deyirəm, məndən belə şaxşaxlı bir şey gözləməyin. Özümü bildiyim, özümə yaraşan sadə bir makyaj çəkmək istəyirəm. İlk olaraq baz çəkirəm. Sizə necədir bilmirəm, amma doğrudan da makyaj videomda da demişdim, əgər baxmamışsınızsa yuxarıda linkini qoyaram, baxarsınız. Sizi bilmirəm, mənə fırçayla, süngərlə işləmək çox çətindir və heç ürəyimə yatmır. Ona görə də həmişə əlimlə çəkməyə çalışıram və əlimlə çəkirəm, çünki mənə belə daha rahatdır. Şərt o deyil ki, üzünüzə ən bahalı markalarla makyaj çəkəsiniz. Lazımlı cizgiləri vurğulaya biləsiniz. Düzdür, bunun üçün xüsusi məktəb keçmək lazımdır. Amma ki, məncə sadəlik ən gözəlidir. Ona görə də bayram makyajınızı necə eləyə bilərsiniz? Üz tonunuzu bərabərləşdirib, yüngül bir göz makyajı ilə, highlighter ilə üz tonumu bərabərləşdirdim. Yüngülcə bir göz makyajı çəkmək istəyirəm. Thank you.
Əvvəllər ən çox qara göz qələmindən istifadə edirdim. Amma son vaxt yaşıl göz qələmindən istifadə edirəm. Bunu çəkən qara qələm mənə elə gəlir ki, mənə biraz yaşlı göstərir. Düşünməyin ki, nəsə qeyri-adi bir şey edirəm. Əslinə qalsa, mənim bir yerə gedəndə gündə makyaj kimi çəkdiyim bir şeydir. Yaxınlarım bilir ki, çox az-az makyaj edirəm. Gündəlik də dediyim nədir? Məktəbdə bayram olanda, bağçada bayram olanda ya ad günündə mi deyim, bayramda mı deyim, çəkdiyim makyaj budur. Yəni, ekstra bir şey, şaxşaxlı bir şey eləmirəm. Bir özəlliyi olmalıdır. İnsan bayram günündə gündəlik həyatdakı kimi makyajsız keçirmək biraz özünə hörmətsizlik kimi olur. You have my whole, you have my control. Love me tender, love me sweet. With you I know that I'm complete. I'm in love with the summer's day. For you I'd give my life away. Never leave me, never let me go. My summer love, been waiting for you, my love. My summer love, been waiting for you. Sadəcə bu qədər. İki tumar çəkməklə bu qədər insan dəyişirsə, bu bayram özünüzü gözəlliyinizdən məhrum eləməyin. Xoşunuza gəldi, mənə yaraşdı, yaraşmadı, bilmirəm. Ən azından bayaqki halımdan biraz da olsa fərqləndim. Bu da bayram abu havası demək. Məndən bugünlük də bu qədər. Ümidvaram ki, video xoşunuza gəldi. Ümidvaram ki, kiminsə işinə yararlı oldu. Kiminsə bir balaca da olsa fikrini dəyişdirə bildim. Ona görə də
həmişə gözəl qalın, baxımlı qalın, özünüzü sevin. Özünüzü sevmək diləyi ilə sağ olun, gələn videoda görüşənə dək.